Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Vətən uğrunda gedib, şəhid olub, bütün ölülər Allah rəhmət eləsin, get qardaşların yanına. Allah rəhmət eləsin, vətən uğrunda gedib. Vətən sağ olsun. 7 Mart 2020-ci il tarixində Qazax Əlahiddə Sərhəd Diviziyasının Qazax rayonu ərazisindəki sərhəd döyüş məntəqəsində xidməti vəzifəsini icra zamanı düşmənin odlu silahından açdığı atəş nəticəsində şəhid olan əskər Qarayev Elton Elmanoğlunun vəfatından 40 gün ötür. Vətən yolunda gözünü belə qırpmadan canından keçən vətən torpaqlarını hər şeydən üstün bilən düşmənin qarşısında fədakarçasına dayanan şəhidimizin ailəsinin vəziyyəti isə olduqca ağırdır. Bəzi çətin durumda olan ailələrimizə ediləcək yardımların sözdə olduğu kimi şəhid ailələrinə də ediləcək yardımlar da, verilən vədlər də əməldə yox, ancaq sözlər də öz əksini tapır. Bərdə rayon icra hakimiyyətinin nümayəndələri və rayonun millət vəkili də bu sahədə dırnaqarası peşəkarlıqlarını nümayiş etdirirlər. Belə ki, 19 yaşlı şəhidimizin ailəsinə İcra hakimiyyətinin nümayəndələri və millət vəkilinin adamları tərəfindən verilən vədlər və edilməli olan yardımlar hələ də bugün sabah deyilərək yubadılır. Bərdə rayonu millət vəkilinin verdiyi vədlərdənsə heç bir xəbər yoxdur. Xatırladaq ki, 2019-cu il aprel ayında hərbi xidmətə yola salınan şəhidimiz Elton Qarayev 2001-ci il martın 14-də Bərdə rayonun Qazqurdalı kəndində dünyaya gəlib. 2020-ci il martın 7-sində də doğulduğu yerdə Bərdə rayonu Şəhidlər xiyabanında dəfn edilib. Başın sağ olsun vətən. Açın! Sıvı! Doldur! Açın! Sıvı! Doldur! Açın! Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsində keçirilən qondarma seçkilərin ikinci turu ilə bağlı mətbuatın suallarını cavablandırıb. Leyla Abdullayeva Azərbaycan Respublikasının Ermənistan Respublikası tərəfindən işğal olunmuş Dağlıq Qarabağ bölgəsində işğalçı ölkə tərəfindən keçirilən qanunsuz seçkilər ilə bağlı Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi mövqeyinin bu ilin 31 mart tarixində ifadə etdiyini bildirdi. Leyla Abdullayeva həmçinin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin aprelin 14-də keçirilən 2020-ci ilin 1-ci rübündə sosial-iqtisadi yekunlarına həsr olunan videokonferans şəklində müşavirədə bu məsələyə münasibət bildirdiyini vurguladı və bu seçkilərin qanunsuz xunta rejimini heç kimin tanımadığının bariz nümunəsi olduğunu diqqətə çatdırdı. Beynəlxalq Valyuta Fondu 2 ildən bir açıqlanan dünya iqtisadiyyatına baxış hesabatında qlobal iqtisadiyyatın bu il 3,1% geriləməyə məruz qalacağını bildirib. Yalnız 2021-ci ildə 5,8% artım səviyyəsinə qayıdacağı qeyd edilib. Beynəlxalq Valyuta Fondunun baş iqtisadçısı bunun böyük böhrandan və 2009-cu ilin maliyyə böhranından daha dərin resesiya olduğunu bildirib. Beynəlxalq Valyuta Fondunun proqnozuna görə Cənubi Qafqazda Ermənistan iqtisadiyyatı 2019-cu ilin 7,6% artımından sonra 1,5% geriləməyə məruz qalacağı gözlənilir. Həmçinin hesabatda ötən il 2,3% artım yaşayan Azərbaycan iqtisadiyyatında bu il 2,2% geriləmə baş verəcəyi deyilib. Son 5 ildə iqtisadiyyatında 5% artım qeydə alınan Gürcüstanda isə 2020-ci ildə 4% geriləmənin baş verəcəyi ehtimal olunur. Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov indiyə qədər operativ qərargah tərəfindən mövcud vəziyyətin təhlil olunaraq qabaqlayıcı tədbirlərin görülməsi nəticəsində ölkədə yoluxmaların və ölüm sayının başqa ölkələrə müqayisədə aşağı olduğunu və həkimlərin səyi nəticəsində xəstələri həyatda saxlamağın mümkün olduğunu bildirdi. İbrahim Məmmədov həmçinin yoluxmanın artıb azalma tezliyinin spiralvari olduğunu, yəni bəzən azalma müşahidə olunsa da növbəti artımın əvvəlki artım səviyyəsini üstələdiyini
və yoluxma sayının sağalma sayından yüksək olaraq qalmaqda davam etdiyini də vurğuladı. Bu tendensiya tələb edir ki, yeni qabaqlayıcı addımlar atılsın. Həkimlər də yoluxmanın qarşısına alınması üçün təcridin çox mühüm olduğunu desələr də, müşahidələr və faktlar vətəndaşların özünü təcrid kimi çox vacib bir tələbə əməl etmədiklərini göstərdiyini qeyd etdi. İbrahim Əhmədov sonunda bu istiqamətdə tendensiya ürəksən olmadığını, hərəkətin icazə verilmiş 47 min nəfərin icazəsinin artıq ləğv edildiyini vurğuladı. Ukrayna Prezidenti Vladimir Zelenski Çernobıl nüvə fəlakətinin yaşandığı bölgədəki meşə yanğınının atom elektrik stansiyası üçün təhlükə yaratmadığını bildirib. Çernobıl atom elektrik stansiyası, radiasiya tullantıları anbarı və digər kritik obyektlər üçün heç bir təhlükə yoxdur, deyən Zelenski, bu yaxınlarda 6 yanğının söndürüldüyünü də qeyd edib. Zelenski açıqlaması zamanı yanğına səbəb olan şəxslərin polis tərəfindən tutulduğunu da diqqətə çatdırıb. Yanğın söndürmə işlərinə ölkənin 15 bölgəsindən yanğın söndürənlərin cəlb olunduğunu bildirən Ukrayna Daxili İşlər Nazirinin müavini Anton Grashenko yanğının söndürüldüyünü ancaq bəzi bölgələrdəki qrot və kollarda tüstünün səthi olaraq qaldığını deyib. Çinin Wuhan şəhərində koronavirusa qarşı peyvəndin ikinci sınaq mərhələsinə başlanılıb. İlk testlərdən uğurla çıxan peyvənd ikinci mərhələdə 84 yaşlı şəxs üzərində sınaqdan keçirilib. Sınaqların hərbi mütəxəssislər tərəfindən həyata keçirildiyi bildirilib. Sınaq mərhələsində indiyə qədər ümumilikdə 500 könüllüdən istifadə edilib. Mütəxəssislər həmçinin testin ikinci mərhələsində daha çox vaxtda və könüllüyə ehtiyac olacağını qeyd edib. Hakim dairələr digər peyvəndlər üzərində də testlərin davam etdiyini açıqlayıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.